Slovakiyanın baş nazirinə qarşı sui-qəsd cəhd edilib. Avropa İttifaqı İsraili Rəfahda əməliyyatı dayandırmağa çağırıb. Vaşinqton Qəzada atəşkəs danışıqlarında çətinliklər və dönüşlər olduğunu bildirir. İndi isə də ətraflı. Slovakiyanın baş naziri Robert Fico-ya qarşı sui-qəsd cəhd edilib. O xəstəxanaya yerləşdirilib. Polis atəş açan şəxsi saxlayıb. Fico-ya qarşı sui-qəsd Slovakiya hökumətinin səfər iclasının keçirildiyi Hadlova şəhərində baş verib. Görüş başa çatdıqdan sonra baş nazir mədəniyyət evinin binası yaxınlığında toplaşanların yanına çıxıb və daha sonra izdihamdan bir neçə güllə səsi eşidilib. Polis tez bir zamanda Fico-yu sui-qəsdə şübhəli bilinən şəxsi saxlayıb. Baş nazirin özü helikopterlə Bratislavaya aparılıb. Həkimlərin dediyinə görə, Fico döş kəfəsindən və mədəsindən bir neçə yara alıb. Vəziyyəti ağır qiymətləndirilir. Slovakiya prezidenti Zuzanna Çaputova baş nazirə qarşı qəddar və ahılsız hücumu kəskin şəkildə pisləyib. Mən şokdayım. Mən Robert Fico-ya bu kritik məqamda hücumun öhdəsindən gəlmək üçün güc arzulayıram, prezident bildirib. Avropa İttifaqı İsraili Qəzanın cənubundakı Rəfah şəhərinə hərbi müdaxiləni dərhal dayandırmağa çağırıb. İttifaq əməliyyatın humanitar yardım tədbirlərini pozduğunu, daha çox köç, azlıq və insan iztirabına səbəb olduğunu bildirir. Avropa İttifaqının Xarici Siyasət Komissarı Josep Borrell'in bəyanatında İsrailin özünü müdafiə etmək hüququnun olduğunu, lakin İsrailin beynəlxalq qanunlara riayət etməli və mümkün əhalini qorumalı olduğunu qeyd edib. Avropa İttifaqı İsraili Qəzada onsuz da ağır olan humanitar vəziyyəti daha da gərginləşdirməkdən çəkinməyə və Rəfah keçid məntəqəsini yenidən açmağa çağırır. İsrail Rəfahdakı hərbi əməliyyatını davam etdirərsə, bu istər-istəməz Avropa İttifaqının İsrailə münasibətlərinə ağır zərbə vuracaq deyə Borrell bildirib. Borrell həmçinin Həması Qəzada saxladığı bütün girovları qeyd-şərtsiz azad etməyə çağırıb. İsrail ordusu çərşənbə günü bildirib ki, onun qüvvələri keçən gün ərzində Qəzada zolağında təxminən 80 hədəfə hava zərbələri endirib. Quru bölmələri isə Rəfahın şərq hissəsində döyüşüb. İsrailin militant qrupun bölgədəki infrastrukturunu məhv etdiyini deməsindən 4 ay sonra ordusunun Qəzanın şimalındakı bir neçə bölgədə Həmasla döyüşdüyünü bildirib. BMT-nin baş katibi Antonio Guterres'in çərşənbə axşamı bildirdiyinə görə, İsrail müdafiə qüvvələrinin Rəfah və onun ətrafında hərbi fəaliyyətini gücləndirməsindən bəri təxminən 450 min fələstinlinin ərazidən məcburi köçməsindən dəhşət hissi keçirir. Guterres'in sözçüsünün müavini Fərhan Haq Birləşmiş Millətlər Təşkilatının baş qərargahında jurnalistlərə bu hadisələr humanitar yardımın əldə edilməsinə daha çox mane olur və onsuz da ağır vəziyyəti ağırlaşdırır. Eyni zamanda Həmas fərq qoymadan hərəkət etməyə davam edir. Rəfahda və Qəzzanın başqa yerlərində mülki əhaliyə hər zaman hörmət edilməli və qorunmalıdır deyib. Son bir həftə ərzində İsrail həbçiləri Rəfahda bombardmanları və digər əməliyyatları gücləndirərək əhaliyə şəhərin bəzi hissələrini boşaltmağa əmr edib. İsrail Qəzzanın Misirlə sərhədinin militantların infrastrukturunu məhv etmək üçün məhdud əməliyyat həyata keçirdiyini bəyan edib. Haq, hazırda Qəzzada heç bir yer təhlükəsiz deyil deyib və BMT baş katibi təcili humanitar atəşkəs və bütün girovların azad edilməsi çağırışını təkrarlayıb. O, Rəfah keçidinin dərhal açılmasını və Qəzzaya humanitar yardımın maneəsiz daxil olmasını tələb edir deyə Haq əlavə edib. Birləşmiş Ştatlar, Birləşmiş Millətlər Təşkilatı və digər ölkələr Rəfahdakı humanitar fəlakətlə bağlı xəbərdarlıq edərək İsrailə geniş miqyaslı hücumdan çəkindirməyə çağırıb. Lakin İsrail liderləri Həması təhdid kimi aradan qaldırmaq üçün hücumun gərək olduğunu deyir. Dünyaya baxış proqramıdırsınız. İsrail, ABŞ-ın etirazlarına baxmayaraq, cənubda Rəfah şəhərində geniş miqyaslı hərbi əməliyyat keçirmək niyyətindən daşınmır. Rəsmi Vaşinqton isə atəşkəs danışıqlarında çətinliklər və dönüşlər olduğunu qeyd edir. Minlərlə insanın istirabı dünya liderlərinin 7 aydan çoxdur Qəzzada davam edən müharibəyə son qoymaq üçün təcili addımlar atmalı olduğunu vurğulayır.
İsrailin izdihamlı Rəfah şəhərinə geniş miqyaslı hücumla bağlı təhdidi təhlükəsiz yer axtaran Qəzza sakinlərini qorxu içərisində saxlayır. Bu həssas məqamda Ağ Ev bazar ertəsi bildirib ki, Vaşinqton hələ də girovların azad edilməsi və atəşkəsin əldə edilməsi məqsədi ilə Qahirədə danışıqları səylə davam etdirir. Bu konkret danışıqların eniş yoxuşları, müsbət və mənfi tərəfləri, çətinlikləri və dönüşləri olub şəhərlərimdə qeyd etdiyim kimi, əgər Həmas hərəkətə keçib qadınları, yaralıları və qocaları azad etsə, atəşkəs sabah əldə ola bilər. Biz inanırıq ki, İsrail masaya yaxşı bir təklif qoyub. Həmas əks təklifi müzakirəyə çıxarıb. Dünya atəşkəsi çağırır, bunu edənlər Həmasa gedib desinlər ki, danışıqlar masasına gəlin və razılıq əldə edilənə qədər işləyin. O, Amerikanın səsinə bu prosesdə yeni çatlar olduğunu etiraf edib. Danışıqlara ev sahibliyi edən Misir, bu yaxınlarda Cənubi Afrikanın Beynəlxalq Ədalət Məhkəməsində İsrailə qarşı soyqırım iddiasına dəstək verib. Mən deyə bilmərəm ki, bu Misir və İsrail arasında humanitar yardım və çatdırılma problemlərinin həlli üçün faydalı olacaq. Amma mən bilirəm ki, Misir, İsrail, ABŞ, Birləşmiş Millətlər Təşkilatı hamımız irəliyə doğru yol tapmaq üçün birlikdə işləməyə çalışırıq. Təhlilçilər deyirlər ki, Vaşinqton əsasən də İsrailin Qəzzanın cənubundakı Rəfah şəhərində böyük hərbi əməliyyat planları ilə bağlı qarışıq mesajlar verir. Bəzi qarışıq siqnallar var. Bəzən onlar Rəfahda nəyinsə əleyhinə olduqları kimi görünür, bəzən isə deyirlər ki, xeyr, biz buna qarşı deyilik, sadəcə düzgün plan görməmişik. Ona görə də hesab edirəm ki, buna aydınlıq gətirilməlidir. Bu arada Vaşinqton aydın plan qurmağa çalışarkən, İsrail rəhbərliyi baş nazir Binyamin Netanyahunu fələstinlilərin zorakılığını alovlandırmaqda ittiham edən vətəndaşların təzyiqi ilə üzləşir. Mən sadəcə olaraq baş nazir Netanyahuya oktyabrın 7-sində baş verənlərə görə məsuliyyət daşıdığını vurğulamaq istəyirəm. Rəsmilər sülhə nail olmağa çalışarkən İsrailin Qəzzaya zərbələri davam edir. 2023-cü ilin sonunda Ukrayna Silahlı Qüvvələrinin rəsmi keşişi kimi xidmət edən 50 yaşlı Yevgeni Savchenko tez-tez cəbhə bölgəsində vəzifəsini yerinə yetirir. Savchenko həm də 8 uşaq atası və Ukraynanın Lugansk vilayətindəki Evangelist Baptist Kilisəsinin keşişidir. Ətraflı son sürətdə. Salam, Ukraynanın Tanrı xidməti sizin üçün buradadır. Yevgeni Savchenko 30 ilə yaxındır doğulduğu Luhansk vilayətinin Rubijne şəhərindəki Nadia Evangelist Baptist kilsəsinin keşişidir. 50 yaşlı 8 uşaq atası 2017-ci ildən bəri Ukraynalı döyüşçülərə yardım etmək üçün cəbhə bölgələrinə gedir. O, 7 ildir qeyri-rəsmi olaraq keşiş vəzifəsini icra etdiyini deyir. 2023-cü ildə isə o, rəsmi olaraq Ukrayna Silahlı Qüvvələrində hərbi keşiş kimi xidmət göstərməyə başlayıb. Mən döyüşçülərimizlə, əskərlərimizlə görüşürəm və deməliyəm ki, həqiqətən də bütün güclərini verən insanlar olduqları üçün döyüşçülərimizi sevirəm. O, yaralılara da baş çəkir. Ya Rəbbim, mərhəmətinə görə təşəkkür edirəm. Ya Rəbbim, ona şəfa ver və tez sağalmasını üçün güc ver. Ukrayna Silahlı Qüvvələrində hərbi keşiş kimi xidmət göstərmək yeni bir haldır. Ukrayna parlamenti digər NATO ölkələrində olduğu kimi bununla bağlı qanunu 2021-ci ilin noyabrında qəbul edib. Savchenko deyir ki, söhbət təkcə hansısa inancdan deyil, sadəcə olaraq əskərlərə yaxın olmaqdan gedir. Mən din xadimi olaraq xidməti tolerantlıq, qardaşlıq nümunəsi kimi görürəm. Həqiqətən də müxtəlif məzhəblər və müxtəlif dinlərdən olan məsələn müsəlmanlara mənsub din xadimləri var. Amma biz hamımız bir-birimizi başa düşürük və bir-birimizlə razılaşırıq. Bu təkcə mənəvi şəfa verməklə bağlı deyil. Məsələn, Donbas bölgəsində Ukraynalı döyüşçülər üçün nəzərdə tutulmuş bu səyyar hamam Savchenkonun ideyasıdır. Mənim üçün ən böyük mükafat onların hamamdan istifadə etdiyini görmək, sonra çıxıb özümü evdəki kimi hiss edirəm demələrini eşitməkdir. Səyyar hamama eyni zamanda 5 nəfər daxil ola bilər. Amma əskərlər burada yalnız çimmir. Burada həm də onların istifadə edə biləcəyi paltar yuyan maşın da var. Mən hamamı çox bəyəndim. O qədər istidir ki, buxar da qəbul etdim. Sabah yenə gələcəm. Mən bir neçə şey yuyacam. Savchenko deyir ki, bu yarı gün görüləcək iş kimi deyil.
Bu, ailə həyatı və gündəli həyatı qurban vermək deməkdir. Bu, evinizi tərk etmək və hər zaman briqadanızda qalmaq deməkdir. Təəssüf ki, hər keşiş bu yolla gedə bilmir. Savçinkonun ailəsi, o cümlədən bütün 8 övladı onu evdə gözləyir. Onun 20 yaşlı böyük oğlu artıq atasının yolunu davam etdirir və könüllü olaraq keşişin köməkçisi kimi cəbhə bölgəsinə gedib. Rəqəmlarımızı bizim web saytımız amerikanasesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuatın sıçır məhdi olan aktora informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edib. Instagramda bizi Amerikanın səsi yazıb axtarıb bilə bilərsiniz. Bundan əlavə, Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımıza aktiv şəkildə yayılmaqdadır. Telegramda Via Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov. Bu gün sizinlə sağollaşıram. Hələlik.